Saatlı rayonunun Nərmanov kəndi və 101 ailənin məskunlaşdığı Məcburi Köçkün qəsəbəsində içməli su təchizatı yaxşılaşdırılır. Bu məqsədlə Azərsu Açıq Səhmdar Cəmiyyətinin daxili imkanları hesabına yeni layihə həyata keçirilir. Layihəyə əsasən yaşayış məntəqələrinə içməli su təchizatı Saatlı Sabirabad qrup su kəməri ilə Kür su təmizləyici qurğuları hesabına aparılacaq. Bu məqsədlə Saatlı şəhərindəki mərkəzi su anbarından Nərmanov kəndinə qədər 5 kilometr uzunluğunda magistral su kəməri çəkilib. Hazırda kənd ərazisində 5,5 kilometr uzunluğunda paylayıcı şəbəkənin tikintisi davam etdirilir. Nərmanov kəndində əhalinin ümumi istifadəsi üçün 17 bulağın quraşdırılması layihələndirilib. Yeni çəkilmiş magistral kəmərdən məcburi köçkün qəsəbələrinə çıxış verilib və 1 kilometr uzunluğunda birləşdirici xətt inşa olunub. Bu layihənin ümumi 10 kilometrə yaxın su şəbəkələrinin uzunluğu təşkil edir. Hazırda 6 kilometrdən artıq şəbəkənin tikintisi yekunlaşmışdır. Və gördüyünüz kimi Araz çayının üzərində su xəttinin keçirilməsi ilə bağlı tikinti işlərinin icrasına başlanılmışdır. Nəzərinə çatdırım ki, Nərmanov kəndi içməli suyu suvarma kanalından və digər mənbələrdən daşınma üsulu həyata keçirilirdi. Hal-hazırda bu layihənin icrası ilə, yəni əhalinin içməli su ilə təmin olunması bərpa olunacaqdır. Tikinti quraşdırma işlərinin yaxın vaxtlarda başa çatdırılması nəzərdə tutulur. Ümumilikdə bu layihə hesabına 2000-ə qədər insanın keyfiyyətli içməli su ilə çıxışı təmin olunacaq. Saatlı Sabirabad su kəmərindən adı çəkilən ərazilərlə yanaşı, magistral xəttin marşrutu boyunca yerləşən 30-a da kəndə su verilir. Qeyd edək ki, Saatlı rayonunun Nərmanov kəndində içməli su təchizatı sistemləri mövcud olmadığından sakinlər uzun illər Araz çayından ayrılan suvarma kanallarının və arxların suyundan istifadə edirdilər. Kəndin yaxınlığındakı Məcburi Köçkün qəsəbəsində isə mərkəzləşmiş şəbəkə mövcud olsa da, içməli su Araz çayından götürülərək duruldularaq verilirdi. Yay aylarında quraqlıqla əlaqədar kənd və qəsəbənin su təchizatında ciddi çətinliklər yaranırdı. Sadalanan bu problemlər artıq geridə qalır.